Ənənəvi mediyadan fərqli olaraq yeni media, internet mediasının daha operativ olması bu informasiya növlərinə müraciət edənlərin sayına da təsir edir. Amma bu özü ilə yanaşı müəyyən problemlər də gətirir. Ən başlıcası isə etik standartların pozulması halları daha çox müşahidə olunur. Azərbaycan əhalisinin 70% real internet istifadəçisidir ki, bunun da əksəriyyəti internet mediyadan bəhrələnir. Yeni medianın insanların həyatına getdikcə daha çox nüfuz eləməsi özü ilə müəyyən problemlər də gətirir. Mətbuat orqanları ilə bağlı Mətbuat Şurasına daxil olan şikayətlərin 40% məhz sosial media haqqındadır. Bəzən görürsən ki, bu yeni mediyadan təbliğ vasitəsi olmaqla təzyiq vasitəsi kimi istifadə edirlər, təhqir vasitəsi kimi istifadə edirlər. Yəni, bu kimi problemlər cəmiyyətimizdə bugün daha çox, deyək ki, qabarmaqdadır. Yeni mediyada etik normaların pozulması hallarının çoxalması Bakıda bu mövzunu yenidən gündəmə gətirib. Jurnalistlər üçün yeni mediyada etik standartların təbliği mövzusunda dəyirmə masa keçirilib. Araşdırmalar yeni mediyada daha çox informasiyanın dəqiqliyi, balanslılığı və şərəf və ləyaqətin qorunması qaydalarının pozulduğunu göstərir. Elektron media, saytların yaradılması çox asan bir variantdır, çox asan bir işdir. Belə sadəcə olaraq 2 nəfər, 3 nəfərdən ibarət olaraq sayt yaradırlar və heç bir xərc səhmədən, heç bir vəsait xərcləmədən və ona görə də bunlar, belə deyək ki, asan yolla öz sirki məqsədlərinə çatmağa cəhd göstərən, çalışan, belə deyək ki, bu işlərlə məşğul olan bu sahədə insanlar da vardır. Nə qədər olsun mütəxəssislərimiz də vardır, jurnalistlərimiz də vardır.